May ayının 28'i Azərbaycan Milli Şurası Azərbaycan Xalq Cumhuriyyətinin yaradılması barədə istiqlal bəyannaməsini qəbul etmişdir. Cəmi 23 ay yaşasa da Azərbaycan Cumhuriyyəti bu millətin gələcək taleyini müəyyən etdi. Avropa Azərbaycan Cumhuriyyətinin müstəqilliyini faktiki olaraq tanıyır. Lakin dünyada siyasi vəziyyət dəyişir. Məhz Cümhuriyyət qurucularının bu xidmətlərinə görə 100 illər boyu bu millətin tarixində, taleyində yaşayacaqlar.